Hər kəsi salamlayıram və sizin üçün öz dərsliyim üzrə başlanğıc səviyyə üzrə dərsləri keçməyə başlayırıq. Bu dərslik məndə satışda var, həmçinin mağazalarda satışda var. Kim əldə etmək istəsə, nömrə ilə əlaqə saxlaya bilərsiniz və yaxud da dərslərimizə qoşulmaq istəyənlər həmçinin nömrə ilə əlaqə saxlaya bilər. Dərslər onlayn şəkildə keçirilir. Rus dili və ingilis dili tədris olunur fərdi şəkildə. Deməli, həmin kitabda bizdə başlanğıc səviyyə, orta səviyyə və yüksək səviyyə var. Kitab vurğuludur. Azərbaycan dilinə tərcüməli və izahlıdır. Yəni, qaydalar hamısı Azərbaycan dilinə tərcüməli və izahlıdır. Həmçinin sözləri də izahlıdır. Başlanğıc səviyyəsindən başlayırıq. Orta səviyyə üzrə dərslər də var. Onlarla bağlı da həmçinin nömrə ilə əlaqə saxlaya bilərsiniz. Deməli, hər dərs nədən ibarətdir həmin kitabda? Hər dərsdə leksika, qayda, çalışma və oxu var. Gəlin başlayaq leksikadan. Gördüyünüz kimi hamısı sözlərin üzərində vurğular var, rus dilində olan sözlərin üzərində və hamısı Azərbaycan dilinə izahlıdır. Здравствуйте, salam. Здравствуй, salam. Bu sözün ikisi də salam deməkdir. Bu sizlə müraciət ediriksə, bu da sənlə. Доброе утро. Sabahınız xeyir. Добрый день. Hər vaxtınız xeyir, günortanız xeyir. Добрый вечер. Axşamınız xeyir. Как вас зовут? Adınız nədir? Как тебя зовут? Adın nədir? Меня зовут Ahmet. Mənim adım Əhməddir. Как ваша фамилия? Soyadınız nədir? Как твоя фамилия? Soyadın nədir? Моя фамилия Zeynalov. Mənim soyadım Zeynalovdur. Как ваше отчество? Atanızın adı nədir? Как твое отчество? Sənin atanın adı nədir? Мое отчество Eminovich. Kişi cinsindədir. Eminovna qadın cinsində. Həmçinin belə də demək olur. Мое отчество Emin oğlu, Emin qızı. Я рада познакомиться. Bunu qadın deyir, tanış olmamıza şadam. Я рад познакомиться. Bunu kişi deyir. Я тоже. Bu həmin ifadəyə cavab olaraq. Yəni, mən tanış olmamı şadam, mən də həmçinin. Я тоже. Приятно познакомиться. Tanış olmaq xoşdur. Мне тоже. Mənə də. Həmin ifadəyə cavabdır. Как вы? Necəsiz? Как ты? Necəsən? Как у вас dела? İşləriniz necədir? Как у тебя dela? Sənin işlərin necədir? Как поживаете? Necə yaşayırsınız? Как поживаешь? Necə yaşayırsan? Как семья? Ailəniz necədir? Как работа? İşiniz necədir? Как дети? Uşaqlar necədir? Спасибо, хорошо. Sağ olun, yaxşı. Неплохо. Pis deyil. Все в порядке. Hər şey qaydasındadır. Не жалуюсь. Şikayətim yoxdur. Могло бы быть лучше. Daha yaxşı ola bilərdi. Плохо. Pis. Хорошо. Yaxşı. Вы замужем? Siz ərdəsiniz. Ты замужем? Sən ərdəsən. Да, я замужем. Bəli, mən ərdəyəm. Нет, я холостая. Xeyr, mən subayam. Вы женаты? Siz evlisiniz. Ты женат? Sən evlisən. Tak, deməli, zamujum biz qadından soruşuruq. Jenat isə kişidən. Qadın xalastaya gedir, subay. Kişi isə xalastoy. У вас есть дети? Uşağınız var? Да, есть. Bəli, var. Нет, нету. Xeyr, yoxdur. У меня двое детей. 2 uşağım var. У меня трое детей. 3 uşağım var. У меня 4 детей. 4 uşağım var. У меня 5 детей. 5 uşağım var. Кто у вас? Kimdir sizdə? У меня один сын и одна дочь. Mənim bir oğlum və bir qızım var.
Два сына и две дочери. 2 oğlum ve 2 kızım var. Чем вы занимаетесь? Siz neyle məşğul olursunuz? Чем ты занимаешься? Sən neyle məşğul olursan? Yəni, nə iş görürsünüz? Я не работаю. Mən işləmirəm. Я домохозяйка. Mən evdar qadınam. Baxın, mən işləmirəm, я не работаю. Bunu həm kişi, həm də qadın deyə bilər. Я студент. Mən tələbəyəm. Bunu kişi deyir. Я студентка. Mən tələbəyəm. Qadın deyir. Я учитель. Mən müəlliməm. Я доктор. Mən həkiməm. Я инженер. Mən mühəndisəm. Где вы живете? Siz harada yaşayırsınız? Где ты живешь? Sən harda yaşayırsan? Я живу в Москве. Mən Moskvada yaşayıram. Я живу в Баку. Mən Bakıda yaşayıram. Откуда вы? Haradansınız? Откуда ты? Haradansan? Я из Azərbaycana. Mən Azərbaycandanam. Я из Gəncə. Mən Gəncədənəm. Я из Baku. Mən Bakıdanam. До свидания. Sağ olun. До встречи. Görüşənədək. До завтра. Sabahadək. До вечера. Axşamadək. Увидимся. Görüşərik. Счастливого пути. Yaxşı yol. Счастливо добраться. Sağ salamat çatasınız. Счастливо доехать. Bu miniklə уже. Sağ salamat çatasınız. Gördüyünüz kimi, yəni nə qədər bizim burada leksikamız var və leksika bizdə ancaq tek-tek sözlər deyil. Birbaşa ifadələrdir, cümlələrdir, suallardır, həmin suallara da cavabdır. Növbəti dərsdə biz sizdən ismin cinslərini və şəxs əvəzliklərini keçəcəyik. Sonra isə bizdə oxu olacaq, dialoq, həmçinin çalışma da var.